Ermənilərin başına 1 milyard dram qoyduğu aprel şəhidinin anım günü keçirilib. Öz qeyri-adi bacarıqları ilə erməni ordusunun onlarla canlı qüvvəsini və texnikasını məhv edən Astaralı Pəncəli Teymurovun şəhid olmasından bir il ötür. Mən bunu sir ürəklə deyirəm, təmiz ürəklə deyirəm. Hər zaman xalqım üçün, vətənim üçün, torpağım üçün canımla qanımla keçməyə hazıram. Astara rayonunun Əzarut kənd sakini Pəncəli Teymurov. Erməniləri lərzəyə salan ad. Düşmən əsgərləri bu adı eşidəndə hətta yuxuları ərşə çəkilərdi. Pəncəli Teymurov qısa, lakin şərəfli bir ömür yaşadı. 1981-ci il Astaranın Əzarut kəndində dünyaya göz açan Pəncəli hələ uşaq yaşlarında. 1990-cı il yanvar və 1992-ci il Xocalı hadisələrini efir vasitəsilə izləyərkən hərbçi olub mənfur düşməndən bu qisasları alacağına söz verir. O hadisəni görəndə dedi, əmin, mən hərbçi olacağım, mən gedib ermənilərdən o donmuş uşaqların qisasını alacağım. İllər keçir. Pəncəli Asxanakaran kənd tam orta məktəbini bitirəndən sonra 1999-cu ildə hərbi xidmətə yola düşür və könüllü olaraq ən sayılı xüsusi təyinatlı qüvvələrin kəşfiyyat qrupuna yazılaraq Bakıda Gizir məktəbini bitirir. Daha sonra Türkiyənin xüsusi kəşfiyyat məktəblərində yüksək səviyyədə təlim keçir. Vətənə canı və qanı ilə bağlı olan Pəncəli Teymur öz toyunda özünü arzuladığı arzusu hamını şoka salır. Həmişə özümə arzu eləmişəm ki, vətənim üçün şəhid olum. Azərbaycan Respublikasının üç rəngli ay ulduzlu bayrağı ilə bükülüb tabutun dəfn olmağa getsin. O təkcə vətəni üçün deyil, ailəsi üçün də dəyərli övlad olub. Özündən balaca qardaşını oxudub, ona ali təhsil verib. Kəndə gələn zaman yaxınlarına baş çəkərək onlara kömək edərmiş. Şəxsən mənim oxumaqda, ailəyə əl tutmaq, bir ata kimi bizə, o atalıq eləmişdi bizə. 2015-ci ildə kəşfiyyat qrupu ilə Kəlbəcərə keçən Pəncəli 20 erməni əskərinin olduğu maşını partladaraq onların hamısını məhv edir. Ermənilərə gözdağı olan Pəncəlinin başına 1 milyard dram qoyulsa da, heç kəs onun nə ölüsünün, nə də dirisini əldə edə bilmir. Ötən il məlum aprel hadisələrinin ilk günü Pəncəli öz döyüş yoldaşları ilə erməni təxribatının qarşısını almağa yola düşür. Düşmənə qan udduran Pəncəli ermənilərin bir neçə canlı qüvvəsini və texnikasını məhv edir. Mühasirəyə düşən Pəncəli Teymurov əsir düşməmək üçün son damla qanına kimi vuruşur. Komandiri ilə şəhid olan Pəncəlinin nəşi bir neçə gün erməni tərəfində qalsa da, aprelin 10-da onun cansız bədəni alınaraq doğulduğu kəndi gətirilir. Bütün Azərbaycan xalqı onunla fəxr edir. Bir mən yox. Bəlkə mən əgər bir gündə bir dəfə onu yada salıramsa, amma Azərbaycanda elə analar, elə qardaşlar, elə bacılar var, bəlkə onu 1000 dəfə yada salırlar. Bugün Pəncəlinin məzarı kənd sakinlərinin ant yerinə çevrilib. Ölümündən bir il keçməsinə baxmayaraq, böyükdən kiçiyə hamı onun məzarını ziyarət edir, ruhuna dualar oxuyur. Mən onunla fəxr edirəm, qürurla duyuram ki, mənim oğlum qəhrəmanlıq göstərib şəhid olmuşdur. Qeyd edək ki, təkcə Astaranın Əsxanakaran kəndi 1-ci Qarabağ müharibəsi də daxil olmaqla 3 şəhid verib. Allah bütün şəhidlərə rəhmət etsin. Aytən Telman qızı, Samit Sadıxov, Rövşən Almazoğlu, Space Astara. Aprel.